İranda prezident seçkilərinə qeydiyyat zamanı işıqlar sönüb. Bu barədə Azad İran Telegram kanalına məlumat yayıb. Bildirilib ki, bu gün İranda keçirilən növbədən kənar prezident seçkiləri ilə bağlı qeydiyyatın aparıldığı seçki qərargahında elektrik enerjisi kəsilib. Həmin görüntüləri təqdim edirik. Kəmin dözmə. Aha, nə gəldi bu oraya? Şeydir. Amma ki, açıq. Açıq.